Hoş geldin dostlar. Bildiğiniz gibi ben Hacker Rank'ta tapşırılar yerine getirip ve onu YouTube'da paylaşıram. Tapşırıları yerine getirme prosesini videoda kayda alırım. Ve paylaştıkta izleyicilerimden soruşuram onlar necə həll edərlər ve ya onlar özleri de yazırlar. Sayfamızda bir dana print function videosu için, yani tapşırığı için həll təklif olundu. Şərtlərdən biri həmin tapşırıqda string funksiyalarından istifadə etməmək idi. Biz, mənim fikrimcə istifadə etdik. Düzdür, HackerRank həmin tapşırığın həllini qəbul etdi. Yenə də mənə elə gəlir ki, biz onu düz eləməmişik. Çünki bütün şərtlər ödənməyib. Təkliflərdən biri for I in range 1n üstəgəl 1 idi. Print belə bitməlidir. Gəlin bu həllini yoxlayaq. Rəhman Şərifovun. Demə mən HackerRank-a daxil olmuşam. İndi əslində yəni sol qoyaq burada. Print function funksiyasını tapmaq lazımdır. Print function burada görürük. Daxil oluram. Bu bizim həllimiz idi. Lakin biz indi başqa bir həllə baxa bilərik. Sadəcə səhv eləmirəmsə, print for'un içində olmalıdır. Gəlin yoxlayaq. Run kod edirik. Özümüz bir rəqəm verək. Nəticə də oradan da 1, 2, 3, 4, 1 sətirdə verir. Şərti mütləq, yəni əgər bu video sizə aydın olmasa şərti oxuya bilərsiniz. Videonun altında da koymuşam. Həmin videoya da linki saxlamışam. Keçid edib baxa bilərsiniz. Sonra aşağıda belə bir dəqiqələr də koymuşam ki, necə həll edirik. Amma bu həll də yaxşı idi. Çox gözəldi. İki sətirdən ibarət. Avtomatik Python'ın üstünlükləri və Python dilini bilən bir şəxsin həlli görsənir. Biz oxumadan, öyrənmədən bu tapşırıqları eləməyə çalışmamız bir qədər düzgün olmasa da, sadəcə mənim məqsədim bu videolarda yəni bir dili bilmədən başqa bir dili öyrənib həmin dildə olan tapşırıqları eləmək mümkündür cavabıdır. Adətən təzə başlayanlar soruşur ki, hansı proqramlaşdırma dilindən başlayaq. Əslində dilin fərqi yoxdur. Hansı dili əlbəttə istifadə edəcək, etmək istəyirsə gələcəkdə o dildən başlamaq da elə yaxşı olar. Amma istənilən bir dili öyrəndikdən sonra digər bir dildə tapşırıqları yerinə yetirmək mümkündür, realdır. Hətta mən indi bunu submit kod eləmək istəyirəm. Yoxlamaq üçün ki, bunu qəbul edir yoxsa yox. Və əlbəttə kodu qəbul etdi. Çox möhtəşəm. Çox sağ olsun izləyicimiz. Bizə bu məlumatı verdi və biz də artıq bilirik ki, bu cür də həll etmək olardı. Bugünlük bu qədər. Diqqətiniz üçün təşəkkür edirəm. Gələn görüşlərə dək sağ olun.